Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistanın sentyabrın 12-sindən başlayaraq dövlət sərhəddində həyata keçirdiyi təxribatlara cavab olaraq Azərbaycan ordusunun reallaşdırdığı növbəti əməliyyatlar nəticəsində bir neçə strateji əhəmiyyətə malik yüksəkliklər düşməndən təmizlənib. Bu barədə hərbi ekspert Ədalət Verdiyev öz şəxsi Facebook hesabında məlumat verib. Məlumatda bildirilir ki, düşməndən azad olunan yüksəkliklər hərbi nöqteyi nəzərdən xüsusi əhəmiyyət daşıyır. Onlar Dərinçala dağı, Ağdaş, Qılınc dağ və Atsız yüksəkliklərdir. Bir sıra sosial şəbəkə istifadəçiləri öz səhifələrində postlar paylaşaraq şəhidlərimizin dəfni zamanı sanki naməlum istiqamətdən yönəldilmiş bir qrup şəxsin mərasimlərə qatılaraq səs-küy salmaları və dini şüarlar səsləndirmələrini narahatlıqla qeyd edərək hüquq mühafizə orqanlarından belə şəxsləri həmin mərasimlərə buraxmamağı xahiş edirlər. Bununla əlaqədar Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyn Hüseynov bildirib ki, sosial şəbəkələrdəki qeyd olunan müraciətlərin müəlliflərinə vətəndaş mövqeyi sərgilədikləri üçün təşəkkür edir və onların narahatlıqlarını anlayışla qarşılayırıq. Bildirim ki, şəhidlərimizin dəfni zamanı ərazidə ictimai asayişin qorunmasını həyata keçirən polis əməkdaşları orada baş verənləri müşahidə edirlər. Sadəcə dəfn mərasimində hər hansı bir insidentin baş verməməsi üçün yersiz səs-küy qaldıran həmin şəxsləri oradan uzaqlaşdırmırlar. Lakin mərasimlər başa çatdıqdan sonra qeyd olunan şəxslərin ətrafında müvafiq araşdırma aparılaraq tədbirlər görülür deyə o vurğulayıb. Özünü yandıraraq intihara cəhd edən qazi dünyasını dəyişdi. Bu barədə digər bir qazi, Hacı Vəliyev, özünün sosial şəbəkədəki hesabında paylaşım edib. Xəzər rayon Buzovna kənd bələdiyyəsinin özbaşınalığına etiraz olaraq özünü yandıran qazi Rüstəmov Elnur bu dəqiqələrdə dünyasını dəyişdi. Bu hadisəyə görə kimsə məsuliyyətə cəlb olunacaq, xeyr, gözləntimiz yoxdur deyə o paylaşımında bildirib. Qeyd edək ki, sentyabrın 12-sində sosial şəbəkələrdə vətən müharibəsi qazisi Elnur Rüstəmovun Xəzər rayon Buzovna kəndinin bələdiyyəsinin özbaşınalığına etiraz olaraq özünü yandırması ilə bağlı məlumat yayılmışdı. Onun ağır vəziyyətdə xəstəxanaya yerləşdirildiyi bildirilmişdi. Bununla da vətən müharibəsindən sonra intihar edən qazi sayı 42-yə çatır. Ermənilər atəşkəsi pozaraq Azərbaycanın sərhədlərinə aparan yolları minalayır və bununla təcavüzünü davam etdirir. Bunu Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı Bakının işğaldan azad olunmasının 104-cü il dönümünə həsr olunan tədbirdə çıxışı zamanı deyib. Ermənilər Azərbaycan hərbçilərinin hərəkət etdiyi yollara minalar bastırıb. Təkcə 2021-ci ildə 1300 mina çıxarılıb. Həmin minalar 10 noyabr bəyanatından sonra 2021-ci ildə döşənmiş minalar olub. Ermənilərin Qarabağ üzərində iddiaları bitmir, lakin Prezident İlham Əliyevin dediyi kimi dəmir yumruq yerindədir. Təəssüf ki, ərazilərin müdafiəsində şəhidlərimiz də olub. Allah onlara rəhmət eləsin deyə səfir vurğulayıb. Yaxın vaxtlarda Ermənistanda KTMT qüvvələrinin tətbiqindən söhbət getmir. Bunu briefingdə KTMT-nin birgə qərargahının rəhbəri Anatoli Sidorov deyib. Briefing zamanı jurnalistlərin Ermənistan və Azərbaycan sərhədinə KTMT sülh məramlılarının göndərilməsi planları barədə sualına Sidorov belə cavab verib. Sentyabrın 13-də dövlət başçılarımız yekdilliklə bəyan etdilər ki, bugün Ermənistanla Azərbaycan arasında mövcud olan bu problem siyasi və diplomatik üsullarla həll edilməlidir. Nə sentyabrın 13-də, nə dünən, nə də bugün və məncə yaxın gələcəkdə hərbi güc tətbiqindən hətta KTMT-nin iştirakı ilə də söhbət gedə bilməz, deyə birgə qərargahın rəhbəri deyib. Ukrayna prezidenti Vladimir Zelenskinin korteji Kiyevdə qəza törədib. Bu barədə dövlət başçısının mətbuat katibi Sergey Nikiforov Facebookda məlumat yayıb. Kiyevdə minik avtomobili ilə Ukrayna prezidentinin avtomobili və onun müşahidə edən maşınlar toqquşub. Prezident həkim müayinəsindən keçib, ciddi xəsarət aşkarlanmayıb deyə o bildirib. Qeyd olunub ki, prezidentin korteji ilə toqquşan avtomobilin sürücüsü xəsarət alıb. Prezidenti müşahidə edən həkimlər ona ilkin tibbi yardım göstərib və zərər çəkmişi təcili tibbi yardım maşınına təhvil veriblər. Hüquq mühafizə orqanlarının əməkdaşları hadisə ilə bağlı araşdırma aparacaqlar deyə mətbuat katibi başqa təfərrüatları açıqlamayıb.
Ukraynanın Rusiyanın işğalı altında olan Kherson vilayətində güclü partlayış baş verib. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, şəhərdə partlayış səsləri eşidilib. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya hərbçiləri Kherson vilayətinin bəzi yaşayış məntəqələrində əvvəllər tutduqları mövqelərdən geri çəkiliblər. Xatırladaq ki, sentyabrın 10-da Kherson'da Rusiya hərbçilərinin yerləşdiyi hərbi komissarlığın binası dağıdılıb. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'la Rusiyanın dövlət başçısı Vladimir Putin arasında Özbekistanın Səmərqənd şəhərində keçiriləcək görüşün dəqiq tarixi və gündəliyi açıqlanıb. İki ölkə lideri sabah sentyabrın 16-sında bir araya gələcək. Görüş Özbekistanın Səmərqənd şəhərində Şanxay Əməkdaşlıq Təşkilatının sammiti çərçivəsində baş tutacaq. Dövlət başçıları Ukraynada taxıl ixracı ilə bağlı avqust ayında Soçidə əldə etdikləri razılıqların icra vəziyyətini müzakirə edəcəklər. Bundan başqa Rəcəb Tayyip Erdoğan və Vladimir Putinin Rusiyadan taxıl ixracı, Cənubi Qafqaz və Suriyadakı durum barədə fikir mübadiləsi aparacaqları gözlənilir. Ermənistan və Azərbaycan sərhədində hazırda gərginliyin artmasına baxmayaraq, sülh müqaviləsinə hazırlıq üzrə işlər dayanmayıb. Bu, yəqin ki, əsas prioritetdir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaharova briefingdə deyib. Onun sözlərinə görə, üç tərəfli bəyanatın müddialarının həyata keçirilməsi münaqişənin həlli üçün əsas olaraq qalır. Ermənistanın baş naziri Nikol Paşinyan ölkə ordusunun dəbilqə və zirehli geyim problemindən xəbərsiz olduğunu bildirib. Bu barədə Ermənistan mətbuatı yazıb. Bağışlayın, amma baş nazir Müdafiə Nazirliyinin bir neçə yüz səhifəli sənədini oxuyub deməli deyil ki, aman Allahım, burada nə yazılıb? Bunun üçün müvafiq qərarlar verən qurumlar var deyə baş nazir ordunun ehtiyaclarını bilməməsi ilə bağlı tənqidlərə cavab verib. Onun sözlərinə görə hansı hərbi təyyarənin alınacağı müvafiq qurumun səlahiyyətindədir. Bunun üçün onlar öz ehtiyaclarını qiymətləndirməlidirlər. Nə baş nazir, nə də baş qərargah rəisi hərbi aviasiyanı Su-30 SM təyyarəsinin alınması ilə bağlı tək qərar vermək qədər yaxşı tanıya bilər, deyə Paşinyan əlavə edib. Hökumət başçısı onu da xatırladıb ki, silahlı qüvvələrin rəhbərliyi ona qarşıdakı 10 il üçün silah və hərbi texnikanın alınması planını təqdim edəndə o, yalnız bu vəsaitin tapılacağı ilə bağlı cavab verib. Mən orduda İAŞ üçün 15 milyard dram lazım olduğunu deyəndə dedim ki, verəcəyik. Bundan əlavə, təyyarələrin alınması üçün 100 milyon dollar verdik. Mərmi almaq üçün onları da verəcəyik. Başqa bir şey bundan ibarətdir. İndi məlum olur ki, bu pulu alan kimsə 1973-cü ildə mərmilərin tozunu təmizləyərək Müdafiə Nazirliyinin ambarına gətirib. Ən azından bunu işin materialları sübut edir. Bununla belə biz təqsirsizlik prezumpsiyasını pozmayacağıq, deyə Paşinyan bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, sentyabrın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən dəyişkən buludlu olacaq, yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Şimal-şərq küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-21, gündüz 24-27 dərəcə, Bakıda gecə 19-21, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi şərq rayonlarında qısa müddətli az yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 28-32 dərəcə, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.